Salam əziz dostlar, hər birinizi salamlayıram. Mənim adım Fərhaddır, 43 yaşım var və son 2 ildir ki, 2024-cü ildən bəri Slovakiyanın paytaxtı olan Bratislava şəhərində yaşayıram, rəsmi qaydada işləyirəm və dövlətə vergi ödəyirəm. Çox insanlar Azərbaycandan mənə yazır, müraciət edir, suallar verir və əksər insanların yazdıqları suallardan biri də Slovakiyada maaşlarla bağlıdır və tutulan vergilərlə bağlıdır. Məhz bu videoda mən öz simamda nümunə olaraq öz aldığım maaşı və məndən tutulan vergiləri bugün səsləndirəcəm, sizə məlumat verəcəm ki, sizin də məlumatınız, anlayışınız olsun. Bu videoya başlamamışdan öncə mən xahiş edərdim hər bir kəsdən bu videonu like etsin, paylaşsın ki, maksimum çox insan məlumatlı olsun bu haqda. Özləri üçün təsəvvür etsinlər ki, Avropaya gəlsələr, konkret olaraq Slovakiyaya gəlsələr, onları burada nə gözləyir. Və hal-hazırda Slovakiyada yaşayan azərbaycanlılara da səslənirəm ki, siz də çalışın vaxtaşırı bunun kimi, bu kimi videolar çəkin, paylaşın ki, digər azərbaycanlıların da məlumatı olsun, bura gəlmək istəyən insanlara da bir növ dəstək olsun. Onu da qeyd etmək istərdim ki, kim də çəkməsə, göstərməsə, bilin ki, Fərhad çəkəcək, göstərəcək, paylaşacaq və məlumat verəcək. Bu baxımdan mütləq mənim bu TikTok səhifəmə abunə olun ki, real məlumatlardan xəbərdar olasınız. Deməli, başlayaq. Mən istehsalatda çalışıram və mənim aylıq brutto maaşım 1250 evrodur. Brutto dedikdə biz vergi çıxılmamış məbləği nəzərdə tuturuq. Vergi çıxılandan sonra karta gəlib çatan təmiz maaşa da netto deyirlər. İndi hal-hazırda mən bruttodan söhbət edirəm. Brutto maaş vergi çıxılmamış məbləğ müqavilə əsasında 1250 evrodur. 2026-cı ilin aprel ayı üzrə Slovakiyadakı maaşım. Əsas maaş brutto dediyim kimi 1250 evro. Əlavə saatlara və gecə növbələri sayəsində ümumi brutto maaşım, yəni əlavə saatlara çıxmışam. Bu saatların bəziləri gecə smenlərinə düşüb və ona görə maaş, brutto maaş olub 1472 evro. Yenə təkrar edirəm, əlavə iş saatlarına çıxdığıma görə. Əlavə işlədiklərimin 7,5 saat əlavə işə düşüb. Bazar günü işinə düşən gecə növbələri isə 52 saat təşkil edib. İndi əsas məsələ maaşdan tutulanlar. Nəyə və nə qədər vergi tutulur? Tibbi sığorta 73 evro 83 sent. Bu getdi tibbi sığortaya. Xəstəlik sığortası 20 evro 67 sent. Pensiya sığortası 59 evro. Əlillik sığortası 44 evro 30 sent. İşsizlik sığortası 14 evro 76 sent. Ümumi bunların hamısını toplayanda 212 evro 63 sent. Bu yalnız sosial və tibbi ödənişlərdən söhbət gedir. Yenə təkrar edirəm, 212 evro 63 sent. Gəlir vergisi 145 evro 72 sent. Maaşımdan ümumi tutulan məbləğ, vergi, sosial, tibbi ödənişlər və s. hamısı bir yerdə 358 evro 35 sent. Bir insanın maaşından tutulan məbləğdən söhbət gedir. Deməli, işə götürən üçün də əlavə vergilər var. O da verir 534 evro 56 sent. Mən ödədiyimdən əlavə yəni mənim maaşımdan tutulan bu vergilərdən əlavə 534 evro 56 sent. Bunu da işə götürən əlavə ödəyir. Deməli, mənim bir işçi kimi şirkətə mən neçə başa gəlirəm, belə deyək, 2007 evro 33 sent. Yəni, şirkətdən bu məbləğ çıxır, 2007 evro 33 sent.
Həm orada mənim maaşım var, bunların ödədiyi vergi var və s. və mənə gəlib netto kartıma keçir 1118 euro 92 sent. İndi özünüz müqayisə eləyin. Yəni işçi maaşından təxminən 24% dövlətə ödəyir. İşçi öz maaşından 24% dövlətə ödəyir. Maaşın məbləğindən. İşə götürən isə bundan əlavə özü də təxminən 36% ödəyir. Yəni Slovakiyada maaş və vergi sistemi təxminən belə işləyir. Başa düşmədinizsə bu videonu bir də baxın, diqqətlə qulaq asın, özünüz üçün təsəvvürünüz olsun ki, bax bu ölkəyə gələndə siz rəsmi qaydada işləsəz, nə qədər vergi ödəyəsiniz və nə qədər pul alasınız karta. Yenə deyirəm, bu məlumatları məndən başqa heç kim yazmır, paylaşmır, çəkmir, göstərmir. Nəyə görə bilmirəm. Bax, başqa Azərbaycanlılara da deyirəm. Qardaşlar, bacılar, gəlibsiz. Reallıqları çəkin, reallıqlardan danışın və göstərin. Gəlib buranın gözəl təbiətini, mənzərəli yerləri, səhər durdum onu elədim, axşam getdim bunu elədim. Bu kimi videoları blog çəkib paylaşsınız, mən başa düşürəm, bu da lazımdır. Ancaq insanları real faktlar maraqlandırır. İnsanları bax belə bu kimi faktlar düşündürür ki, mən gedəndə nə edəcəm? Nə qədər maaş alacağam, nə qədər vergi ödəyəcəm, hara nə qədər pul çıxacaq məndən? Belə məlumatlar paylaşın. Gedib, yəni siz paylaşdığınız videolara baxıram. Hamı yalnız tərif verir. Hamı yalnız tərifləyir ki, bura yaxşıdır, misal üçün falan yer pisdir, bura pisdir, falan yer yaxşıdır. Bu kimi videoların nə faydası var? Kimə nə kömək olacaq bu videolar? Reallıqlardan danışın, qardaşlarım, bacılarım. Elə məlumat paylaşın ki, Azərbaycanda oturan insanların da gözləri açılsın, reallıqları görsünlər. Bura gəlmək istəyən adam düşünsün ki, bəlkə mən heç ora getməyim, bəlkə elə mən burada aldığım, Azərbaycanda aldığım maaş mənə daha sərf eləyir. Çünki o boyda rasxodları çıxandan sonra qalmaq, yemək, vergilər elə gəlir eyni eləyir Azərbaycanda. Mən bu boyda əziyyət çəkim, evimdən, yurdumdan, ailəmdən uzaq düşüm, gedim ora. Ona görə qardaşlar, bacılar, hər birinizi çağırıram ki, biraz realist olun, çəkin, paylaşın, göstərin, məlumat verin və müqayisə eləyirsinizsə, faktlarla eləyin, reallıqla eləyin. Sizin özünüzün, hə, bura mənim xoşuma gəlir, ora xoşuma gəlmir. Belə yox, real faktlar qoyun ortalığa və real faktlarla göstərin. Yenə təkrar edirəm, kim də deməsə, kimsə göstərməsə də, bilin ki, Fərhad çəkəcək, Fərhad göstərəcək. Hər birinizi dəvət edirəm. Mənim TikTok səhifəmə abunə olun. Nə vaxta kimi ki, mən Avropadayam, hal-hazırda konkret Slovakiyadayam, mən çəkəcəm, göstərəcəm. Nəsə dəqiqlik görməsəm, nəsə hansısa bir məsələdə problem görsəm, mütləq çəkəcəm, göstərəcəm. Ağa ağ deyəcəm, qarıya qara deyəcəm. Sağ olun, salamat qalın.